Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində 314 nömrəli məktəbə yaxın, demək olar ki, bir addımlığında 3 otaqdan ibarət şəxsi tikili həyət evi çıxıb satışa. Bura həyətidir. Zirzəmisinə baxaq. Evin ilkin qiyməti təyin olunub 107 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Evin yan tərəfinə də, arxa tərəfinə də keçmək olur. Həyətinə baxaq bir də buradan. Əgər sizin də saç damakınız varsa, bizə müraciət edin. Qısa zamanda saçını kömək edək. Bura mətbəxidir. Sanitar qovşağına baxaq. Aksesuarlar da quraşdırılıb. Yataq otağıdır. İkinci yataq otağı, iri yataq otaqlarıdır. Bura isə qonaq otağıdır. Əla təmirli həyət evidir. Əgər sizin də saç damakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışını kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.